adamları düşüncəsinə onu yer etmək lazım deyil ki, siz vətəni qorumağa layiq deyilsiniz. Amma həm də heç öz evinizi qorumağa layiq deyilsiniz. Adamlarda bu hissi yaratmaq lazımdır. Bu ölkə mənim nəyimə lazımdır ki, mən orada öz evimi qoruya bilmirəm. Kanalımıza müraciət edən jurnalist Aydın Caniyev Rusiyada yaşayan həmyerlimizin problemini işıqlandırmağımızı xahiş edib. Belə ki, Qarabağ döyüşlərində vuruşmuş, hal-hazırda isə Moskvada yaşayan həmyerlimiz Xalid Tağıyev Bakıda Yeni Yasamal Yaşayış Massivi Talıblı küçəsində arabaçı MTK tərəfindən tikilən binadan qaynatasının adına mənzil alıb. Bir müddət sonra qaynatası dünyasını dəyişib, mənzilin pulunu tam ödədikdən sonra Xalid Tağıyev MTK-nın qanunsuzluğu ilə qarşılaşıb. O iddia edir ki, MTK-nın sahibi Sakit Məmmədov, deputat Çingiz Qənizadə və xüsusi dövlət mühafizə xidmətində işləyən bir tanışını arxalanaraq onun sahibi olduğu evə saxta maliyyə arayışı verib. Təsəvvür edin, biz diasporadan giləylənirik, biz lobbiçilikdən giləylənirik ki, ay azərbaycanlılar ölkədən kənarda vətənə rəğbət bəsləmir, ay lobbini təşkil eləmir. Mən indi başına gətirilən müsibətlərin adam haqqında danışım, siz dəhşətə gələrsiniz. Bu adam Azərbaycan kəndlərinin ermənilərdən qoruyan, müdafiə edən, azad edən əskərləri, yeni gələn cavanları döyüşə hazırlayan mütəxəssis olub, güclü idmançı olub və bu Müdafiə Nazirliyinin tapşırığı əsasında gedib Moskvada fəaliyyət göstərməli olub. İndi bu adam sonradan atəşkəs olub, adam məcburən qalıb, həyatını davam edib, Müdafiə Nazirliyində ona uyğun iş olmayıb, adamı tərxis ediblər, gedib, yəni ölkədə də iş yoxdur. Və bu adam gedib orada özü üçün bir balaca həyat qurub, gəlib ev alıb qaynatasının adına. Bu 2007-ci ildə qaynatasının adına evi alıb. 2010-cu ildə qaynata rəhmətə gedib. Yəni evdəkilər də bilir ki, evi kürəkən alıb, yezni alıb. Təsəvvür edin, arabaçı kiçik müəssisəsindən, hündür mərtəbəli binaların tikintisi ilə məşğul olan arabaçı müəssisəsindən bu adam pul verib, evi alıb, rəhbərlik bilir, evyələri bilir. Qaynata 2010-cu ildə rəhmətə gedib və indi Sakit Məmmədov, arabaçı MTK-nın rəhbəri məhkəməyə saxta maliyyə arayışı verib ki, güya pulu qaynatası Hüseynov Alim Habil oğlu yox, Hüseynov Həqiqət Fazil qızı ödəyib və məhkəmə düşüb qarışığa. Bu oyuna Sakit Məmmədov bu ailəni necə çəkib? Adamın qaynının vasitəsi ilə. Halbuki o qaynda nə o pul var o evi alsın, nə vərəsəlik hüququ açılıb, heç bir şey olmayıb. Yəni, vərəsəlik hüququ açılmayıb burada. Və Sakit Məmmədov bu tip fırıldaqlarla öz müştərilərini pis vəziyyətdə qoyur. Bunun evini alır, ona verir, onun adına keçirir, satır. Bu adamda mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə olunan şikayətləri zərərsizləşdirirlər. Adamın sözü Mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsindədən keçir. Hətta ayrılarının xahişini edir. İlkin əldə etdiyimiz məlumat budur ki, adamın keçmiş deputat Çingiz Qənizadə ilə iş birliyi var. Və məlum olur ki, məhz prezidentin mühafizə xidmətində əslən imişliyinin olan daha biri var ki, o da Sakit Məmmədovu qoruyur. Və bu, məhkəməyə, adamın cəsarətinə baxın, məhkəməyə yanlış maliyyə sənədi verir, arayışı verir. Aydın Caniyev əlavə edib ki, bu cür haqsızlığı görən xaricdə yaşayan həmvətənlərimiz heç bir diaspora tədbirində iştirak etmək istəmirlər. Çünki onların hüquqları öz vətənlərində pozulur və hüquq mühafizə, o cümlədən məhkəmə orqanları buna qərəzli yanaşır. Bu sənədlər indi mən sizə göstərdim. Konkret arayış verilib ki, vərəsəlik açılmayıb. Yaxşı, indi birdən-birə nə oldu? Konkret arayış verib. Sən hansı haqla bu arayışı verirsən? Hansı haqla bu arayışı verirsən? Maliyyə arayışı verirsən? Hansı haqla verirsən? Sakit Məmmədov. Sən hansı haqla bu arayışı verirsən? Pulu sənə bu adam ödəməyib. Sən buna maliyyə arayışı verirsən. Bu nəyin nəticəsidir?
arxayınçılığın, Çingiz Qənizadə oradan tapşıracaq, prezidentin mühafizə xidmətindəki oradan tapşıracaq, mütəşəkkil cinayətkarlığa qarşı mübarizə edərisi dostlar da bunu gəlib qamarlayıb aparmayacaq. Və nə olur? Əgər öz zəhməti ilə, halal haqqı ilə gəlib pul qazanmış, gəlib vətənində ev almış adamın başına bu oyun gətirilirsə, Moskvada min yolla, əyri, üyrü, doğru, yalan, hansısa yolla varlanan adam Azərbaycan adına hansı tədbirə qoşular? Azərbaycan məhkəmələri bir dəqiqə o haldadır ki, prosesi uzatmaq, barışığa nail olmamaq, qanunun imkan verdiyi və vermədiyi qədərincə əlavə sənədlər topalamaq, yersiz vəsatətləri təmin etməklə məşğuldur. Təsəvvür edin, adam hər dəfə məhkəmə prosesində durub Moskvadan uçub gəlməlidir. Bu, ən azından bu baş o başa bir $600-dan artıq bilet deməkdir. Əlavə xərclər deməkdir. Adamın orada gündəlik qazancından məhrum olması deməkdir. Notarial və yaxud digər sənədlərin təsdiqi deməkdir. Bu məhkəmələr də doymur sənəd tələb eləməkdən. Hansı məhkəmədir bu? Salyan məhkəməsi. Prezidentə də demək lazımdır ki, cənab prezident, belə olmaz. Deputat olmuş bir adam, mühafizə xidmətinə qəbul etdiyin, etimad göstərdiyin adam bu xalqın vətəndaşlarını səndən perik salır, cənab prezident. Olmaz. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.